Mən indi Avropanın tam mərkəzindəyəm. Belçikanın Flandriya bölgəsinin Ham şəhərindəyəm. Bu şəhərdə parkların birində 2017-ci ildən bu yana Qarabağımızın atının büstü var. Və bu parka gələn hər kəs artıq neçə ildir həm Qarabağımızın adını, həm də onun simvolu olan atını görür. Belçikanın region və şəhərləri ilə aparılan əməkdaşlıq çərçivəsində Ham şəhəri ilə də mədəni əlaqələr qurulub. Bu şəhərdə yaşayan Azərbaycan diaspor nümayəndələrinin şəhər həyatındakı mədəni ictimai iştirakı Azərbaycanın bu şəhər ilə əlaqələrinin genişləndirilməsində mühüm rol oynayıb. Belə ki, 2017-ci ilin mart ayının 25-də Ham şəhərində Azərbaycan Atçılıq Federasiyasının dəstəyi ilə ərsiyəyə gətirilmiş Qarabağ atının abidəsi Azərbaycan-Belçika dostluq cəmiyyəti tərəfindən şəhər bələdiyyəsinə hədiyyə edilib və şəhərin mərkəzi meydanında, şəhər meriyasının yanında ucaldılıb. Abidənin açılışında Ham şəhərinin meri Dirk De Vries də iştirak edib. Mer ötən əsrin əvvəllərində Müsəlman Şərqinin ilk demokratik respublikası olan Azərbaycanın Belçika ilə sıx əməkdaşlıq əlaqələrinə malik olduğunu qeyd edib. Öz müstəsna keyfiyyətlərinə görə bütün dünyada məşhur olan Qarabağ atı ilə də bağlı bu abidənin Ham şəhərində qoyulmasının iki xalq arasında dostluq rəmzi olduğunu deyib. Bu abidənin ucaldılmasında Azərbaycanın Belçika krallığındakı səfirliyinin də dəstəyi böyük olub. Bu atı Ayan Demirci başqanımız, Belçika-Azərbaycan dostluq cəmiyyətinin qurucusu, başqanı Nevruz bayramında buraya qoydurmuşdur. Təbii ki, konsolosluğunun da dəstəyi vardı bunda. Və belediyenin de. Qarabağ atı zaten ünlü bir attır. Çok güzel bir attır sayılı atlardan. Bu tabii ki Ayan Başkanımızın aklına geldi. Bunu ilk zaten camdan yapacaktılar. Güzel ışıklı, güzel gözüksün diye. Sonradan aklımıza geldi ki illa sevmeyenler olur, kırabilirler diye. Sonra da bakırdan, demirden yaptırdık bunu. Sağlam bir, güzel bir at olsun diye. Azərbaycanın Qarabağ atları güc və qüdrətini dağlardan alan məşhur dağ minik at cinsidir. Maymun, qarmıyarıq, əliyetməz və toxmaq adlı 4 növü olan Qarabağ atları digər cinslərdən bir çox özəllikləri ilə fərqlənir. Bura onların rənglərindən, qaçış sürətindən, şıltaqlıqlarından tutmuş bir çox özəlliklər daxildir. Ən yaxşı Qarabağ atlarının vətəni Şuşa, Ağdam və bu rayonlara yaxın ərazilər olub. Əsrlər keçəcək, nəsillər dəyişəcək. Ancaq Qarabağımızın izləri Avropanın mərkəzində, bizdən sonraki burada yaşayan övladlarımıza miras qalacaq.